Çoxsəsliliyin səsi Araz News radiosunu dinləyirsiniz. Salam əziz Araz News radyosunun dinləyiciləri. Gündəm verilişinin yeni bölümüyle sizinləyik. Bu günlər İranın güney şəhərlərində yaşanan ağır hərbi və güvənlik böhranlarına şahidik. Amma bir həftədir ki, bu hücumların yarattığı faciədən daha çox ölkənin ümumi media və siyasi fəzasının bu olay qarşısındakı susqunluğu və ya ikibaşlı yanaşması diqqət çəkir. Hakimiyyətin rəsmi dil oyunlarından tutmuş fars dilli mediaların mərkəzçil baxış bucağına qədər. Hər şey bu məsələnin haşiyədə qalmasına səbəb olur. Bugün gündəm verilişində bu təbliğati və siyasi fəza arasında Azərbaycan Türk millətinin Əhvaz Ərəb milləti ilə stratejik dayanışmasını və Batı Azərbaycanda gələcək təhlükələrə qarşı ayıq olmasının zərurətini təhlil edəcəyik. Amerikanın İranın güney şəhərlərinə etdiyi hücumlardan bir həftə keçir. Bu hücumlar hərbi və siyasi ölçülərindən asılı olmayaraq minlərlə vətəndaşın yaşayışı və güvənliyinə böyük zərbə vurub və bölgə sakinləri arasında dərin bir qayğı yaradıb. Ancaq bu olayın özündən daha çox ölkənin fars dilli media və siyasi fəzasının bu məsələyə yanaşma tərzi diqqət çəkir. Nə rəsmi və dövlət mediaları, nə müxalif medialar və nə də özlərini hər zaman vətən və milli mənafeyin müdafiəçisi kimi təqdim edənlər bu olayın əhəmiyyətinə görə lazımi bir reaksiya göstərməyiblər. Sanki güney bölgəsinin xalqının canı, güvənliyi, rahatlığı və yaşayışı media və siyasi diqqət sıralamasında daha az dəyər daşıyır və onların çəkdiyi acılar az görünür. İran İslam Cumhuriyyətinin hakimiyyəti də keçmişdəki bir çox böhranlarda olduğu kimi dil oyunları və sözləri dəyişdirməklə olayın gerçək ölçülərini xalqın gözündən gizlətməyə çalışır. Rəsmi anlatımda muşak yerinə pərtabə və bombardıman ya hərbi hücum yerinə partlama kimi sözlərdən istifadə edilir ki, olayın şiddəti və mahiyyəti az görünsün. Bu anlatım yolu illərdir hakimiyyətin rəsmi ədəbiyyatının bir parçası olub. Hədəfi isə xalqı idarə etmək və toplumun hərbi və güvənlik olaylarına olan həssasiyyətini azaltmaqdır. Ancaq məsələ təkcə hakimiyyətin işi deyil. Hər şeydən daha çox diqqət çəkən güney bölgəsindəki yaşanan bu olaylar qarşısında fars dilli media və siyasi fəzanın böyük bir hissəsinin susqunluğu ya da aşağı səviyyədə reaksiya verməsidir. Bu susqunluq bir daha mərkəzçiliyin açıq və çirkin üzünü ortaya qoyur. Mərkəzçil düşüncə və media quruluşunda bir çox məsələlər ancaq Tehranı və farslar yaşayan bölgələri doğrudan ihatə etdikdə milli böhran sayılır. Tehranın başına kiçik bir təhlükə gəlsə, birdən-birə hamı milli güvənlik, ölkənin bütövlüyü, həyatı altyapılar, insani faciə və milli birlikdən danışır. Medialar gecə-gündüz yayınlayır. Təhlilçilər xəbərdarlıq edir və siyasi və ictimai fəallar meydana çıxır. Ancaq eyni təhlükə mərkəzdən uzaq və xüsusilə etnik bölgələri ihatə etdikdə bu həssasiyyət və reaksiya diqqət çəkəcək qədər azalır. Yetər ki, bir muşak Tehranın göyündən keçsin ya başqa bir fars bölgəsi təhlükə altında olsun. O zaman böyük bir qayğı, təhlil, siyasi və ictimai reaksiyalar dalğası başlayacaq. Amma güney bölgəsində gündüz və gecələrini hücumlar və güvənsizlik altında keçirən xalq yenə də adi yaşayışlarına davam etməlidir. İş yerlərinə getməli, dərslərdə hazır olmalı, imtahan verməli və vəziyyətin adi olduğunu göstərməlidirlər. Təhlükə doğrudan Tehrana çatmadan vətənsevərlik iddiası edənlərin çoxu ciddi bir təhlükə hiss etmir. Əməldə bu axınların bir hissəsi üçün vətən məhdud və dəyişkən bir məfhumdur ki, onun çapı çox zaman paytaxtın quzey və mərkəz sərhədlərindən uzağa getmir. Buna görə də Tehranda yaşayan müəyyən təbəqələrin gündəlik yaşayışı pozulanda birdən-birə ölkənin dağılmasından söz açılır və hamı milli böhrandan danışır. Amma ölkənin digər yerlərində xalq çətin və qayğılı günlər keçirəndə
Belə olaylar milli məsələyə çevrilmir və hətta xəbərlərin haşiyəsində qalır. Reaksiyalardakı bu iki başlılıq mərkəz və ətraf arasındakı dərin boşluğun aydın bir təsvirini ortaya çıxarır. İllərdir siyasi, iqtisadi, kültürel və media sahələrində görünən bir boşluq. Belə bir ortamda Cumhuriyet İslami yaranmış şəraitdən özü ilə toplum arasındakı boşluğun bir hissəsini doldurmaq üçün istifadə etməyə çalışır. Hakimiyyət xalqın duyğularını təhrik edərək vətənsevərlik və xarici təhlükə kimi məfhumları önə çəkməklə və duyğusal bir fəza yaratmaqla istədiyi birliyi qorumağa çalışır. Ancaq bu birlik toplumun gerçək problemlərini həll etmək və xalqın istəklərinə cavab vermək yerinə hakimiyyətin siyasi və güvənlik hədəflərinə xidmət edir. Bu doğrultuda hakimiyyətə bağlı təbliğat şəbəkələri, o cümlədən media fəalları, sanal dünyadakı örgütlü hesablar, Sipahın sayberi şəbəkələri, blogerlər və Instagram fenomenləri Həmi Cunubim, Təsliyyət Cunub və Təsliyyət İranəm kimi hashtaglər yayaraq xalqın düşüncəsini hakimiyyətin siyasi mənfəətləri və hədəfləri istiqamətində yönəltməyə çalışırlar. Belə işlərin hədəfi təkcə acılara ortaq olmaq deyil, bəlkə xalqın duyğularını hakimiyyətin rəsmi anlatımı çərçivəsində örgütləmək və yönəltməkdir. Bu təbliğat çalışmaları Azərbaycanda daha şiddətli bir şəkildə icra olunur. Bunun bir səbəbi hakimiyyətin Azərbaycan türkləri arasındakı siyasi və ictimai potansiyeldən qorxmasıdır. Hakimiyyət hər zaman qorxur ki, geniş siyasi buhranlar yaxud mərkəzdə güc boşluğu yaransa, Azərbaycanın siyasi və ictimai gücləri öz siyasi qədərlərini bəlirləmək və gələcəkləri ilə bağlı istəklərini daha ciddi bir şəkildə dilə gətirib hərəkətə keçsinlər. Buna görə də bu bölgədə xalqın düşüncəsini idarə etmək hakimiyyət quruluşu üçün özəl bir önəm daşıyır. Eyni zamanda Cumhuriyet İslami Azərbaycan xalqının diqqətini Azərbaycanın batısındakı silahlı Kürd qruplarının təhlükələrindən caydırıb İrançılıq söyləminə doğru çəkməyə çalışır. Bu siyasət təsadüfi deyil və hakimiyyətin uzun zamandır yol xəritəsinin bir parçasıdır. Cumhuriyet İslami illərdir Batı Azərbaycanın sərhəd bölgələrində terrorist qruplarının varlığına və çalışmalarına doğrudan ya dolayı yardım edərək bir növ hail bölgə yaratmağa və bu yerlərdə güvənlik və cəmiyyət dəngəsini dəyişdirməyə çalışır. Eyni zamanda hakimiyyət bu vəziyyətdən yaranan güvənlik təhlükələrini böyük göstərərək Azərbaycan toplumunu məcburi bir seçim qarşısında qoymağa çalışır. Yəni xalq mövcud təhlükələrə qarşı durmaq üçün məcburi bir şəkildə hakimiyyətin rəsmi söyləminə və İrançılıq projesinə sığınsın. Başqa bir deyişlə, Cumhuriyet İslami bir yandan Batı Azərbaycanda buhranın yaranması və davam etməsi üçün şərait hazırlayır, digər yandan isə eyni buhranı xalqı idarə etmək və Azərbaycan toplumunu öz siyasətlərinə cəzb etmək üçün bir araç kimi istifadə edir. Bu anlatımda hakimiyyət bunu demək istəyir ki, güvənlik təhlükələrinə qarşı tək yol Cumhuriyet İslaminin ideoloji və siyasi çətri altına girmək və İrançılıq söyləmini qəbul etməkdir. Amma indiki şəraitdə Batı Azərbaycan və xüsusilə Hacı Umran, Şəhidən dağları, Kəlaşin və sərhəddin o tayındakı Pəncəvin bölgəsi Güney Azərbaycan Türk millətinin gələcəyi üçün önəmli və hətta təhlükəli sonuclar doğura biləcək olayların mərkəzinə çevrilib. Bu bölgələrdən yayılan işarətlər və xəbərlər umudverici deyil və olayların gedişatı ilə bağlı ciddi qayğılar yaradıb. Bu ehtimal var ki, olayların gedişatı Azərbaycan xalqının istəkləri və gözləntilərinin tərsinə olsun və elə bir şərait yaransın ki, onun əsəri illər boyu bölgənin siyasi, güvənlik və ictimai vəziyyətinin üstünə kölgə salsın. Belə həssas bir dönəmdə ən çox qayğı doğuran məsələ Azərbaycan xalqının təməl və qədər bəlirləyən məsələlərdən uzaqlaşmasıdır. Toplumun böyük bir hissəsi istər media və təbliğat axınlarının təsirində, istərsə də iqtisadi sıxıntılar, yaşayış problemləri və günlük çörək tapmaq qayğısı ilə strategik olayları və həyati məsələləri izləməyə vaxt tapmır.
Digər yandan Cümhuriyyət İslami media fəzası və sanal şəbəkələr də duyğusal, anlıq və bəzən önəmsiz məsələləri böyük göstərərək Azərbaycan millətinin diqqətini daha böyük olaylardan caydırmaya çalışır. Bu arada Vətənəm Cunub, Sərbaz-ı Vətən, Kif-i Surəti, Mədrəsə-i Minab və bənzəri başlıqlarla yayılan hashtaglər və media dalğaları ümumi fəzanın böyük bir hissəsini tutub. Belə bir vəziyyətin sonucu budur ki, məntəqənin siyasi və güvənlik gələcəyini dəyişdirə biləcək təməl və qədər belirləyən məsələlər haşiyədə itirlər və onlar haqqında danışmaq və ümumi aydınlıq yaratmaq üçün fürsət azalır. Şübhəsiz, hər bir insanın canı millətindən, dilindən, məzhəbindən və yaşadığı yerdən asılı olmayaraq doğma bir dəyərə və sayğıya sahibdir. İnsanların öldürülməsi, ailələrin yurdsuz qalması və savaş və zorakılığın toplumlara yüklədiyi acı dünyanın hər yerində kədər və təəssüf doğurur. Heç bir ayıq vicdan insanların acısına qarşı diqqətsiz qala bilməz və bir insanın dərdini dəyərsiz saya bilməz. Amma bu insani həqiqətin yanında hər zaman başqa bir gerçəyi də göz önündə tutmaq lazımdır. Bu ki, millətlər və toplumlar tarixinin qədər belirləyən anlarında hər şeydən çox öz bacarıqlarına, bilinclərinə və birliklərinə dayanmalıdırlar. Tarixi təcrübələr dəfələrlə göstərib ki, bir bölgədə müsibət baş verəndə ya bir xalq ciddi bir təhlükə ilə üz-üzə qalanda sonunda öz varlıqlarını, güvənliklərini və gələcəklərini qorumaq üçün addım atması gerəkən həman xalqın özüdür. Heç bir toplum öz qədərini başqalarının yardımına buraxa bilməz və ya başqalarının onun gələcəyi üçün özündən daha çox qayğılanmasını gözləyə bilməz. Buna görə əgər istəmiriksə bir gün öz torpağımızda Türk-Azərbaycan uşaqları, anaları, ataları və xalqımızın acısına, yurdsuz qalmasına və yasına şahid olaq, öz çevrəmizdəki olaylara qarşı daha ayıq olmağımız vacibdir. Siyasi ayıqlıq təhlükələri dəqiq tanımaq, bölgəsəl gedişatlardan xəbərdar olmaq və hakimiyyətin yaratdığı duyğusal və təbliğati fəzaya düşməmək hər toplumun öz gələcəyini qorumaq üçün əlində olan ən önəmli araclardandır. Bu baxış əsasında Cümhuriyyət İslami və eyni zamanda Batı Azərbaycanda var olan terrorçu qruplara qarşı durmaq üçün hazırlıq, örgütləşmə, bilinc və toplumsal birlik ən vacib məsələdir. Bölgənin olaylarının sürətlə dəyişdiyi bir şəraitdə gizli təhlükələrə diqqət etməmək və gedişatlardan qafil qalmaq gələcəkdə toplumun üstünə ağır xəsarətlər yükləyə bilər. Buna görə də hər zaman olduğundan daha çox baxışları gündəlik hayküydən uzağa keçib gələcək nəsillərin qədərini belirləyə biləcək məsələlərə yönəlməsi gərəkir. Bütün bunlardan kənarda deməliyik ki, Azərbaycan Türk millətinin Əhvaz və İranın güneyindəki yaşayan ərəb bölgələrə arxa durması yeni və anlıq bir məsələ və ya hakimiyyətin təbliğati kəmpeynlərinin məhsulu deyil ki, sanal şəbəkələrdə bir neçə hashtag paylaşım ya story ilə yer almış olsun. Bu birlik illər boyu ortaq təcrübədən, qarşılıqlı tanımaqdan və bir-birinin vəziyyətini anlamaqdan qaynaqlanır və sanal dünyada əks olunmamışdan qabaq ictimai və meydani sahədə özünü göstərib. Azərbaycan Türk milləti bugünkü təbliğat dalğaları yaranmamışdan illər öncə Əhvaz ərəb milləti və İranın güney bölgələri ilə dayanışmasını açıq və əməldə göstərmişdi. Bu dayanışma Instagram paylaşımları ya hakimiyyət projeləri çərçivəsində deyil, toplumun kökündə və adi xalq tərəfindən yaranmışdı. Bunun aydın örnəyi keçmiş illərin xiyabani etirazlarında görmək olar. O zaman ki, Azərbaycan Türk milləti Əhvaz ərəb millətinin yanında durub onların istəklərini dəstəklədiyini elan etdi. 1400-cü illərin Murdad ayının ikisində Əhvazdakı geniş etirazlarla eyni zamanda Azərbaycanın müxtəlif şəhərləri Əhvaz ərəb millətinə dəstək vermək üçün küçəyə çıxan vətəndaşların şahidi oldu. Təbriz, Urmiyə, Zəncan, Ərdəbil və hətta Tehranda etirazçılar Azərbaycan Əl-Əhvaz İttihad kimi şüarlar verərək iki millət arasındakı dayanışmanın aydın bir mesajını verməyə çalışdılar.
Bu şüarlar təkcə duygusal cümlələr ya xüsusi bir olaya anlıq reaksiya deyildi. Bəlkə İranda yaşayan müxtəlif millətlər arasında əməkdaşlıq, birlik və qarşılıqlı dəstəyin vacib olduğuna vurğu edən və azadlıq, ədalət, milli hökumət şüarı çərçivəsində İranın siyasi fəzasında ortaya çıxan siyasi və ictimai bir baxışın əksidir. Bu baxış açısından Əhvaz ərəb milləti ilə Azərbaycan türk milləti arasındakı bağ anlıq bir dayanışmadan daha çox stratejik müttəfiqlik kimi tanımlanır. Bu bağ bənzər təcrübələr, ortaq qayğılar və müxtəlif çətin dönəmlərdə qarşılıqlı dəstək əsasında şəkillənib. Şübhəsiz ki, Cümhuriyyət İslami belə bağlantıların yaranıb genişlənməsinə qarşı özəl bir həssasiyyət göstərir və bunu güvənlik və siyasi baxımdan diqqət mərkəzində saxlayır. Hakimiyyət öz istədiyi çərçivələrin dışında şəkillənən hər bir yaxınlıq və birliyi bir təhlükə kimi dəyərləndirir. Buna görə də media aracıları, təbliğat və müxtəlif anlatımlar yaratmaq yolu ilə beləmsi birlikləri az dəyərli göstərməyə ya başqa qalıblarda yenidən tanımlamaya çalışır. Belə bir fəzada hakimiyyət media kəmpeynləri qurmaq, sanal şəbəkələrdə içərik ürətmək və kontrol olunan təbliğat dalğaları yaratmaq ilə xalqın düşüncəsini idarə etmək və öz istədiyi anlatımı bağımsız və xalq yönümlü anlatımların yerinə qoyacaq adımlar atılır. Bu yanaşmanın hədəfi budur ki, toplumun kökündə yaranan birliklər millətlər arasında təbii və bağımsız bir bağ kimi tanınmaq yerinə yönədilmiş və kontrol altında olan bir çərçivədə yenidən tanımlansın. Bununla belə Azərbaycan və Əhvazın bir çox fəalının və vətəndaşının toplumsal hafizəsində qalan şey həştəşlər və anlıq media kəmpeynləri deyil, bəlkə keçmiş illərdə xiyabanlarda səslənən açıq dəstək elanı və şüarların səhnələridir. Belə bir şəraitdə Azərbaycan türk milləti Cümhuriyyət İslaminin təbliğati fəzası və media anlatımları altında öz təməl məsələlərini və istəklərini haşiyəyə çəkməməli və istəmədən hakimiyyətin siyasi hədəflərini və hesablamalarını irəli aparmaq üçün bir araca çevrilməməlidir. Digər millətlərin və toplumların acıları və problemləri ilə dərdlənmək insani və dəyərli bir iş olsa da, bu dayanışma elə bir şəkildə yönədilməlidir ki, Azərbaycan millətinin öz təməl məsələlərinin, tarixi istəklərinin və siyasi, ictimai və güvənlik qayğılarının unudulmasına səbəb olmasın. Əziz dinləyicilər, verilişimizin sonuna gəldik. Tarix göstərir ki, hər bir millətin qədərini qorumaq təkcə onun öz ayıqlığı və birliyi ilə mümkündür. Gələcək nəsillərin qədərini bəlirləyən stratejik məsələlərə diqqət etmək, hayküydən uzaqlaşmaq və siyasi bilinclə hərəkət etmək indiki şəraitdə ən önəmli vəzifəmizdir. Bugün sizinlə paylaşdığımız ən önəmli nöqtə budur. Bugün Batı Azərbaycan və xüsusilə sərhəd bölgələrimiz sadəcə bir hücumun hədəfi deyil, bəlkə Azərbaycan millətinin gələcək qədərini bəlirləyəcək çox həssas və təhlükəli bir prosesinin mərkəzinə çevrilib. Şəhidan dağlarından Pəncvin sərhədlərinə qədər uzanan bu bölgədəki stratejik dəyişikliklər Azərbaycan türk millətinin gələcək həyat və güvənlik parametrlərini dağıda biləcək bir təhlükədir. Hakimiyyət buradakı buhranı öz ideoloji və iğrancılıq projeləri üçün bir arac kimi istifadə etməyə çalışır. Amma biz görürük ki, bu oyunun əsl qurbanı yenə Azərbaycan millətidir. Belə bir dönəmdə sanal dünyanın həştək dalğalarında boğulub gündəlik problemlərə məğlub olmaq düşmənlərimizin işini asanlaşdırmaqdan başqa bir şey deyil. Batı Azərbaycanın güvənliyi bizim siyasi bilincimizdən, örgütləşməmizdən və gizli təhlükələri vaxtında tanımamızdan keçir. Tarixə qeyd edək ki, millətimizin qədərini başqalarının söyləminə və hakimiyyətin yönəltmək istədiyi fəzaya buraxa bilmərik. Gələcək nəsillərə qarşınızdakı ən böyük borcumuz bu həssas dönəmlərdə əql-i səlim ilə hərəkət etmək və xalqımızın stratejik maraqlarını hər şeydən üstün tutmaqdır. Dinlədiyiniz üçün təşəkkürlər. Başqa bir gündəm verilişində görüşmək umudu ilə əsən qalın.
Çox səsliliyin səsi Araz News radiosunu dinləyirsiniz.